Deməli, ə, miqyasın onda izahına baxaq. Elə zaten 12-cə testdə elə hamısını bir-bir özüm izah edeyim. Yəqin ki, yadınızdadır. Mən miqyasın izahında nə demişdim? Həqiqi ölçünü tapmaq istəyiriksə, biz həqiqi, yəni real ölçünü tapmaq istəyiriksə, miqyası vururuq plana və ya xəritə. İndi nə deyirsə də plan deyir, xəritə deyir, nə deyirsə ona vururuq. İndi baxaq. 1 böl 400 min, 400 mində 1, 2, 3, 4, 5. Hə. 1 böl 1 böl 400 min miqyaslı xəritədə uzunluğu 20 santim olan parçanın həqiqi uzunluğu. Yəni 20 santımı vururam miqyasa. Xəritədə, xəritəni, bax bu xəritədə uzunluğu vururam. Sıfırdan sayına diqqət edək. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Deməli 8, yanında da 1, 2, 3, 4, 5, 6, 0 santimetr. İndi biz də bilirik ki, 1 metr neçə santimetrdir? 1 100 metr santim. 100. 2 sıfırı getdi. Düzdürmü? 80 min cavabı yoxdur. Yəni 80 min metr cavabı yoxdur. 80 min metrdə biz bilirik ki, 3 dənə sıfırı getsə 80 Kilometr. kilometrdir. Cavab B variantı. Sonra İkinciyə baxaq. Bakı ilə Quba arasındakı yol 160 kilometrdir. Bu miqyaslı xəritədə bu şəhərin təsvirləri arasındakı məsafə neçə santimetrdir? Artıq burada həqiqi yol verilib, miqyas verilib. Xəritəni istəyirsə, xəritən o zaman həqiqi ölçünü bölürük miqyasa. Amma baxırıq eyni ölçü vahidi olsun. Məndən cavabı nə ilə istəyir? Santimetrlə, düzdür? Mən gedirəm 160 kilometri santimetrə çeviririk. Yəqin ki, uzunluq vahidləri yadınızdadır. Sizə belə maraqlı bir sxem vermişdim. Kilometrdən santimetr kaç var? 5 dənə. 1, 2, 3, 4, 5. Düzdürmü? Santimetr. Bunu da bölürəm. 4 yanında neçə sıfır var? 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. Düzdürmü? Deməli, burada da 6 sıfır idi da. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. 16 böl 4. Cavab olur 4. Sonra üçüncü testə baxaq. Futbol meydançasının ölçüləri 120 metr, 60 metrdir. Miqyasda budursa, miqyası olan meydançanın ölçüləri necə olar? Aha, bu miqyası planda, plan xəritə. Planda, xəritədə bayaqki düsturdu. Bundan qabaqçında dedim, xəritəni tapmaq üçün həqiqi ölçünü bölürük. Miqyasa, həqiqi ölçü. Yenə cavablar fikir verin santimetrlə. Ona görə 120 metr. Bilirik ki, neçə santimdir? 12 min santimdir. 60 metrdə 1, 2, 3, 6 min santimdir. Hər ikisini 600-ə bölürük. 120 mini də 600-ə bölürük. 6 mini də 600-ə bölürük. 2 sıfır buradan, 2 sıfır buradan. Bu 20, 2 sıfır buradan, 2 sıfır buradan. Bu da 10. 10 və 20. Düzgün cavab 10 və 20. 10 və 22 cavab da var. Onda normal sıra ilə geçsək 120-ni böləndə 20, 60-ı da böldük 10. Cavab C. Diqqətli olun. Baxın, A-da da verib, C-də də, amma yəni biraz məntiqsiz variantdır. Sıra ilə sordusa qeyd eləməliydik. Cavab C. Sonra dördüncü suala baxın. Bakı Dərbənd arasındakı məsafə 600 metrdir. Xəritədə təsvirlər arasında məsafə 30 sm. Miqyası tapın. Miqyası tapmaq üçün həqiqi ölçü bölünsün xəritədəki ölçü ya plandakı ölçü. Həqiqi ölçü 600 metrdir. Yəni 600 metri 30 santimə bölənmərəm axı. 2 dənə sıfır yazıb 10 santim eləyirəm. Sonra da onu bölürəm 30 santima. Sıfırın biri gedir. 6000-i 3-ə böləndə qalır 2000. Yəni miqyas kimi versəm 1 böl 2000. A variantı. Sonra 5-ci.
Xəritədə 2 sm olan təsvirin həqiqi ölçüləri 500 metr, 16 kilometr olan yolun miqyası təyin edin. Yəni xəritədə 2 sm həqiqi ölçüsü 500 metrdir. Düzdürmü? İndi 16 kilometr olan yolun yox, hə, ayrı-ayrı deyir. Xəritədə 2 sm olan təsvirin həqiqi ölçüsü 500 metr olan yolun miqyasını təyin edin. Sonradan 6 kilometr. Heç nə. Bir dəfə 500 metri santıma çevirirəm. Bunu 2-yə bölürəm. Bir dəfə də 16 kilometri santıma çevirirəm. 1, 2, 3, 4, 5. Düzdürmü? Bunu bölürəm 2-yə hər ikisini. 50 mini 2-yə böləndə 50 mini 2-yə böləndə bu bizə verəcək 25 min. yolun miqyasını təyin edin. Xəritədə 2 sm olan təsvirin həqiqi ölçüsü 500 metr. Həqiqi ölçüsü 500 metr. 16 kilometr. 500 metr bunlar başa düşməyəm. Bu 2 dənə variantlarda cavab vardı. 2 dənəsini istəyir, düz dedim. 1 metr 100 santim. 50 min 2'ye böləndə 1 böl 25. 50 min 2'ye böləndə 25 min. Düzdürmü? Bu neçədir? 1, 2, 3, 4, 5. Yəni 1 milyon 600 min. 16'yı 2'ye böləndə 8. 1, 2, 3, 4, 5 dənə 0. 800 min. Amma elə bir cavab yoxdur axı variantlarda. Niyə? Mən nəysə səhv oxudum. Xəritədə 2 santim olan təsvirin həqiqi ölçüsü 500 metr, 16 kilometr olan yolun miqyasını təyin edin. Bu ikisi bir yerdə ola bilər ki, yox, elə məntiq. Cavab da B verir. Necə 1 bölü 64 necə? Başa düşmürəm. 16 kilometr 500 metr. 16.500 metr bölü 2. Nə bilim. Nəsə bu sual mənə çatmadı. Xəritədə 2 santim olan. 5-ci sual. Mən 2 santimdə 500 metrdirsə 16 kilometrdə nə qədər? Elə deyərdiniz. 2 Nə bilim, yəni ola bilər elə bir şey. 500 metrdirsə 16 kilometr. O sual aydın. Onda yəni mən düzgün oxuyamadım. Olub anlamadım axı. Yaxşı, götürək elə. Onda bunu da santima çevirməliyəm. Düzdürmü? Bunu da santima çevirməliyəm. 2 vurmalıyam. 16, 1, 2, 3, 4, 5, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4. 2'ni 160'a vurun. 320 bölü 5, 64. 1 bölü 64. Ama onda birlikdəymiş. Bir dəqiqə, sualı bir də oxuyum. Xəritədə 2 santim olan təsvirin həqiqi ölçüsü 500 metr. 500 metr olarsa, 500 metr olarsa Var orada yolun söyləyirlər. miqyasını təyin edin. Bəzi suallarda 2 dənə cavab qoyulub. O mənə çaşdırdı. Mən düşündüm ki, yəqin ikisini istəyir. Nəsə, sual beləymiş. Tənasüb qurmaq. Çox maraqlıdır. 6. Əkin sahəsi xəritədə eni 4, uzunluğu 8 olan göstərmişdir. Miqyası bursa həqiqət vururuq da. Bir 10 mini bir dəfə 4'ə vururuq. 10 mini bir dəfə 8'ə vururuq. 40 min. Bu da 80 min. Santim. Metrə də gedəndə ikisinin də 2 sıfırı gedəcək. 400-dən 800. Yəqin ki 6-cı test D variantı. Miqyası 1 böl bu olan xəritədə 11 santim məsafəyə uyğun yolu qatar neçə saatda gedər? Xəritədə budur, miqyas da budur, düzdürmü? Məsəl sözcüyü tapmaq üçün nə etməliyəm? 11'i vurmalıyam, buradakı də 1, 2, 3, 4, 5, 6, 7. 1, 2, 3, 4, 5, 6, 7 santimetr. Düzdür. Santimdən də axı bu kilometr böl saatda. Santimdən də kilometr gələndə 1, 2, 3, 4, 5 sıfırı getdi. Düzdürmü? Qaldı 11'i 4'ə vuranda 44, 2 dənə də bu. Yəni 4400 kilometr. Bunu da 4400
4400'ü də böldük 40-a. Yenə bunu böldük. 440-ı 4-ə böləndə 110. Başa düşdünüz? Eksi tapdıq. Həqiqi ölçünü tapdıq. Burada böldük. Neçəyə? 40-a. Kısa. Aydın oldu. Bəli. Sonra 8'e baxaq. 1 böl bu miqyasda olan xəritədə 16 sm məsafəyə uyğun yol. Əvvəlcə yolu tapmaq üçün 16-nı vururam, 5 vurulsun. Yəni xəritəni miqyasa vururam. 1 2 3 4 5 6. 1 2 3 4 5 6. 1 2 3 4 5 6. Hə, 16 vur 5 80. Yanında da 1 2 3 4 5 6 0 santimetr. Düzdür? Kilometrə istəyir də maşının sürətini tapın deyir axı. Kilometrdən gedirsə 1 2 3 4 5. Cavab qaldı 800 kilometr. İndi 800 kilometri deyir ki 8 saata gedərsə 800 kilometrdə 8-ə bölsəm cavab olacaq 100 kilometr böl saat. Burada sürət deyir axı. Yəqin ki bunların saatları yaddan çıxıb. Başa düşdünüz? Hamısının yanında saat var. Diqqətli olun. Hamısının yanında saat var. 100 kilometr böl saat. 9'a baxaq. Miqyası bu olan xəritədə tarlanın eni 25 uzunluğu 40-dır. Hər ikisini vururuq. 300'ü də vururam 25'ə. 75 2 dənə 0 santimlə. 40'ı da vururam. 300'ü də vururam 40'a. 12 3 dənə 0. Düzdürmü? İndi santimdir. Metrə gedəndə 75. Bu da 120. Perimetrini soruşursa toplayıb 2'yə vuracağım. Düzdür. 195 vur 2 390 yəqin ki 390. Yox, sahəni necə tapırdıq? Niyə belə oldu ki? Nə? Hə. Sahəni necə tapmışıq? 90 3900 3900 3939 min yox 390 S olacaq. Sahə də 75 vur 120 yəqin ki bu da 9000'dir. Doğru çünki bir dənə orada var. 10-cu. Onda nədir? Xəritədə eni 6 uzunluğu 8 olan həqiqi eni 150 olarsa miqyası və sahənin perimetrini tapın. En 150 metrdirsə, bunu santima çevirib bölürəm 6-ya. Miqyas tapanda həqiqi ölçünü xəritədəki ölçüyə bölürük. 150 böl 150'yi 6'ya bölündə 25 2 dənə 0. Deməli 1 böl 2500. 1 böl 2500. Bu deyil. Bu da deyil. Sonra sahənin perimetrin, hə, ümumi olaraq. İndi mən düşünürəm ki, uzunluq 8 santimdirsə, düzdürmü? Gedər 8-i də 2500'ə vurub həqiqi ölçüyü taparam da. 8-i 25'ə vuranda 200, 2 dənə də 0. Nə ilə? Santimlə, metrlə olsa 200 metr. Bu 200 metr, bu 350. Bu 200 metr, bunu da özü verib də 150 metr. Yəni bu 150, bu 200 isə perimetrdə 700 olacaq. 1 böl 2500'dən 700 harda var? 1 böl 2500 700 Y. On bir miqyası 1 bölü 1000 olan planın ölçüsü 50 santim və 30 santimdir. 1 hektardan 3 ton taxıl yığılarsa, necə sahəni tapaq yenə? Hektar deyir axı. Demək 50 santımı 50'ni vururam 1000'ə. 1 2 3 4 santim. Bir dəfə də 1000'i vururam 30'a. Düzdürmü? 30 min. Sonra hektar sahəsini tapırıq. Sahə santimetrə santimetrə vursaq 5 vur 3 15. 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 kvadrat santimetr. Biz də bunu bilirik də kvadrat kilometr, hektar, ar, kvadrat metr, kvadrat desimetr, kvadrat santimetr, kvadrat millimetr. Düzdürmü?
Kvadrat santimetrdən hektara gedirəmsə neçə dənə sıfır var? 1, 2, 3, 4, 5, 6, 7, 8 sıfır gedir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Burada qalır 15 hektar. 1 hektardan 3 ton taxıl yığılırsa 15 hektardan 15 vur 3. Yəni 15 vur 3 45'di. Cavabı görmürüm gözümün qabağında. Bu da belə. Sonuncunu da deyim. Xəritədə ölçülər verib həqiqi ölçülər soruşur. Bir dəfə altını 300'e vuracağım. 1800 santim ki bu da 2 sıfırı geçse 18 metr. Bir dəfə də 300'ü vuracağım 35'e 105 yanında 2 dənə millimetr. Metrə gələndə 1, 2, 3 10 tam onda 5. Bir 3 dənə sıfır silməliyəm axı. İkisini silirəm. Biri qalır. Ona da vergül ayırıram. 10 tam onda 5 ilə 18. O da elə deyək. Ah. Sonra miqyasdan sonra hansı dərsə izah istəyirsiniz? Bunu belə tam yerləşdirəcəm. Bunu burada dayandırım.